Su dolu çeşmələr, abad bağlar, meyvəli ağaclar, intizarlı gözlər və səbirsiz ürəklər səni gözləyir, ya Hüseyn. Bu ifadələr hər gün İraq alimləri və rəhbərlərinin imamın Kufəyə tərəf hərəkət etməsi üçün xahişi ilə yazıb, Məkkəyə göndərdikləri bir çox məktubların məzmunu idi. Harda qalmışsan, ay pir olmuş. Yaman gecikdin. Məcbur olub Kufəyə də baş çəkməli oldum zərbi. Muxtar evdədir? Bəli, cənab. Səbirsizliklə dostunun yolunu gözləyir. Çox hövsələsizdir. Ən azından 10 dəfə məni göndərib ki, zərbi, get bax gör ki, yan gəlir yoxsa yox. Zərbi, mənim atıma yaxşı qulluq elə. Onu əməlli başda görmüşəm. Gözlərim üstə, cənab. Ona bir qulluq eləyim ki, gəl görəsən. Yaxşı, Kiyan. Bizim Məkkə Yusuf haqqında nə xəbər var? Yaxşı xəbərlərim var, Muxtar. Kufəlilərin dəvətində nə qədər səmimi, doğru olmasını yoxlamaq, onların haqqında məlumat almaq üçün əmisi oğlu Müslimi Kufəyə göndərib. Peyğəmbər nəslinin ən yaxınlarından biri olan Müslim artıq yoldadır, Muxtar. Müslim İbni Əli? Onu hardasa gördüyünü düşünmürəm. Yox, görüşdüyümüzü xatırlamıram. Sən necə? Onu görmüsən, hə? 15 il əvvəl görmüşəm. O vaxt 17-18 yaşlı yeniyetmə idi. Artıq yetkin bir insan olar. Müslim Kufəyə nə vaxt yola düşüb? Məkkəyə göndərdiyim çaparın verdiyi məlumata görə bir ay əvvəl iki nəfərlə gizlicə Kufəyə yola düşüb. Elə isə artıq Kufədədir. Yox, Muxtar. Hələ gəlib çatmayıb. Ləfəqaya gəlməzdən əvvəl Kufəyə baş çəkdim. Süleymanın evinə gedib ondan da xəbər aldım. Gəlib çıxmayıb. Bəlkə keşikçilər tərəfindən tutulub. Yox, bu ola bilməz. Çox güman ki, yol azıb. Hardan bilirsən? Qeybə çəkilmədi ki. Ya yolu azıb, ya da sən deyən kimi onu keşikçilər tutub. Qalx, Kiyan. Nə qədər gec deyil, onun haqqında məlumat əldə eləməliyik. Niyə Müslim hələ Kufəyə gəlib çatmayıb? Əgər çatıbsa, indi hardadır? Qalx. İcazə ver, təri soysun. Bir tikə çörək yiyib özünə gəlsin. Sonra Müslimi axtarar. Yox, Ümrə Hüseynin elçisinin canı təhlükədədir. Biz mütləq Müslimi tapmalıyıq. Mən Kufədə olanda Müslimdən xəbər yox idi. Kiminsə onun gəlişinin səbəbini biləcəyini düşünmürəm. Düşmənimizi səfə hesab eləmə, Kiyan. Sirr o vaxta qədər sirr olaraq qalır ki, cəmaatın dilinə düşməsin. Kufəllərin ona bu qədər yazdığı məktubların müqabilində Yezid tərəfdarları Hüseynin buna necə cavab verməsini gözləyirlər. Əgər sənin Müslümin hansı tapşırıqla gəlməsindən xəbərin varsa, deməli düşmənin də mütləq xəbəri var. İbni Kamili də köməyə çağır, Kiyan. Onunla Kufəyə gedən bütün yolları nəzarətə götürün. Müslümü tapsanız, onu Kufəyə qədər müşayiət eləyin. Əgər razılaşsa, mən Kufədə onu qəbul eləməyə hazıram. Ümrə, sən də rübəndini at. Atanla görüşə getməlisən. Getməyimin səbəbini soruşa bilərəm. Siley rəhmi yerinə yetirməyə. Elə bu? Yox. Bir daşla iki quş vurmalıyıq. Müslümin gəlməsi haqqında nə bildiyini öyrənməlisən. Deməli, mən atamla görüşüb sirrini öyrənəndən sonra onu ərimə danışmalıyam, hə? Yox, Muxtar. Əgər atam mənə sirrini danışırsa, deməli, məni özünə sirdaş hesab eləyir. Axı, sən də öz sirlərini mənə danışırsan. Onun sirrini sənə danışacağımı məndən necə gözləyə bilərsən? Əgər məndən ərinin nə etdiyini soruşsa... Sirrini ona deyə bilərəmmi? Ümrə xanım haqlıdır, Muxtar. Onu bu işə qatmasan daha yaxşıdır. Muxtar,
Xahiş eləyirəm, məni öz bəhanələrini aludə eləmə. Hansı bəhanədən danışırsan? Səfərə çıxmaqla mənə yardım edəcəyini düşünürdüm. Sən atamla qarşı-qarşıya qaldığında, mən bir söz dedimmi? Sənə etiraz elədimmi? Bu kömək azlıq eləyir. Get atana baş çək. Keyf əhvalını soruş və özünü necə hiss elədiyi ilə maraqlan. Yox, Muxtar, yox. Mən evdən çölə çıxmayacağım. Müslimi Ləfəqaya dəvət eləsən daha yaxşı olmaz? Yox ki, ya. Əgər Müslim Ləfəqaya gəlsə, qaynatam ona qarşı qılınc çəkdiyimi düşünəcək. Mən hələ də Nümandan əlimi üzməmişəm. Bəs Ümmü Sabit necə olacaq? Allah eləməmiş hörmətsizlik eləməyə qalxsa necə? Müslim İbn Əqil İranlı Kiyan deyil ki, nifrin və lənət eləyəsən. Ümmü Sabit sənə qarşı nə edib ki? Mən Ümmü Sabitin tənələrinə adət eləmişəm. Məni görüb söyməyəndə təəccüb eləyirəm. Bugün deyirdi ki, güya mən sənin qulağını doldurub, sənin vasitənlə millətimi təhqir eləyən ərəblərdən qisas almağı düşünürəm. Xəcalət çəkirəm ki, ya. Ümmü Sabit həmişə üzünü turşudaraq acı dili ilə səni sancıb. Xəcalətli düşmənin olsun. Fikir vermə, Muxtar. Mənim Muxtarla dostluğumu, sənə olan münasibətimi heç nə poza bilməz. Ümmü Sabitin tənələrini həmişə sancı kimi qəbul eləmirəm. Bəzən mənə də xoş gəlir. Mənim üçün Muxtar məzlumların qisasını alacaq qəhrəmandır. Həmişə də belə olaraq qalacaq. Kamil, gəl! Sən də mənim gördüyümü görürsən? Sən nə görürsən ki, Kiyan? Tərpənən bir qaraltı. Deməli, ilğım deyil. Çünki mən də onu görürəm. Ola bilsin ki, elə bizim gözlədiyimiz Yusifdir. Bu səhrada hətta dəvə belə gedib mənzil başına çıxa bilməz. O ki, qaldı insan ola.
De görüm hansı möcüzə ilə sağ qalmışsan İbn Əqil? Mən muxtaram, cənab Müslüm. Əbu Übeyd Səqəfinin oğlu. Muxtarın təqdimata ehtiyacı yoxdur. İllər öncə səni Mədainin Ağ Sarayında görmüşəm. O zaman mən bir yeni yetmə olduğum üçün sizin kimi böyük insanların gözünə görsənmirdim. Mədain Sarayında eşitdim ki, əmim oğlu Həsənlə Müaviyənin döyüşündə bir tərəf qalmış və əkin-biçin işləri ilə məşğul olmuşsan. Əmin vaxtlar vəfasızlığın acısını görən mənim kimi birisi üçün sənin bir tərəf qalmağın mənim üçün çox xoş gəlmişdi. Allah əmin İbni Məsudə rəhmət eləsin. Əlindən gələn köməyi əsirgəmədi. Həmin vaxt bir tərəf qalmağımın illər dəzabını çəkirəm. Bizim hamımız səhv eləyə bilərik. İti oxlarının köməyi ilə bizləri çaşdırmaq şeytanın vəzifəsidir. O, hamımızı yoldan çıxarmağa and içib. Lakin büdrədikdən sonra imanını möhkəmlədən şəxslərsə, şeytanı çox məyus eləyirlər. Mənə qonaq gəlməyiniz mənim üçün iftixardır. Səfərə tək çıxıbsınız? Yox, tək olmasam da, amma tək qaldım. İki səfər yoldaşım var idi, yolda susuzluq və istilikdən həlak oldular. İraq və Hicaz arası səhra cəhənnəmə bənzər. Bu cəhənnəmdən keçib getmək hər kəsin işi deyil. Səfər eşq səfəri idi, qardaş. Əgər eşq olmasaydı, mən də yoldaşlarım kimi ölmüşdüm. Küfəyə hansı istiqamətdən daxil olubsuz? Şoranlıq tərəfdən. Gözəşçilərə rast gəlmədiniz ki? Gəldik. Amma hilə işlədərək sovuşub keçdik. Sizi görmələri mümkündür? Yox, Əbu İsaq, arxayın ol. Deyəsən, Yezid tərəfdarlarının Müslümin Küfəyə yola düşməsindən xəbərləri yoxdur. Əli ardıcılları hələ də Küfədə rahat yaşaya bilmirlər. Bəs əmim oğlu Hüseynə məktub yazaraq onu dəvət eləyənlər hardadılar? O cür dəvətlər hara, bu gizlincə qaçaqaç hara. Cənab Müslüm, dəvətlərlə bizim gizli hərəkət etməyimiz arasında bir ziddiyyət yoxdur. Həqiqət bundan ibarətdir ki, hələ də Küfədə Yezid və tərəfdarları hakimiyyətdirlər. Əli ardıcıllarının Küfədə qüvvələri azdır. Əli ardıcılları hakimiyyətdə təmsil olunmadıqca gözətçi, döyüşçü, keşikçi, sərkərdə və rəhbərləri olmayınca deməli ehtiyatlı olmalıyıq. Sən özün necə düşünürsən, Muxtar? Doğrudan da Küfə cəmaatı Peyğəmbər övladının gəlməsini gözləyir. Mən nə deyə bilərəm ki, gözləməyinə gözləyirlər. Amma küfəllərin vəfasızlığını da unutmayın. Qorxuram ki, keçmişdəki bivəfalıqlarını yenə də təkrar eləsinlər. Mən özümü Peyğəmbər övladına qurban verməyi qərara aldım.
Əllərini uzat ya İbn Əqil. İstəyirəm ki, Hüseyn İbn Əlinin elçisinə əl uzadan ilk şəxs mən olum. Səninləyik ya Hüseyn. Səninləyik ya Hüseyn. Səninləyik ya Hüseyn. Muxtar. Əli ardıcıllarının böyüklərinə xəbər göndər. Vaxt itirmədən Hüseyn İbn Əlinin sifarişini onlara çatdırmalıyam. Səninləyik ya Hüseyn! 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 Mən Müslim İbn Əqil Əmim oğlu Hüseyn İbn Əli tərəfindən Kufə şəhərinə göndərilmişəm ki, ona küfəllərin söylədiklərinin doğru olduğunu və dəvətlərinin üstündə durmaları barəsində xəbər göndərəm. Ey cəmaat! Bilin ki, icbari təkid və qorxu ilə edilən beyyət yanlış və haramdır. İxtiyari surətdə seçim eləyin. Hüseyn, yoxsa Yezid? Səninləyik ya Hüseyn! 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 Təbrik edirəm Əbu İshaq. Eşq dövləti yenidən bərpa edildi. Hələ qəzavət üçün tezdir ki, ya. Nədən qorxursan ki, Əbu İshaq? Bilirsən, nədən qorxuram İbn Kamil? Nədən? Onların çoxu Əli ardıcıllarının hakimiyyətə gəlməsini deyil, keçmiş səhvlərinin əvəzini çıxmaq istəyirlər. Təsəvvür elə ki, sabah Yezid ona qarşı çıxanları edam eləmək üçün bir qoşun göndərdi. Hansı qoşunla ona qarşı döyüşəcəyik? Xəlifəyə beyyət Əli uzatdıqda... Sizə öz ata, anam yükünü hazırlayıb getmək istəyir. Gedir? Hara? Dəqiq bilmirəm. Özünün dediyinə görə qara quyuya ya da cəhənnəmin orta göbəyinə. Səhv eləmirəmsə, bibim cariyənin evinə gedir. Hara gedirsən, Əbu İshaq? Nə baş verib? Nə deyim? Bizim xanım yenə də bildiyini eləmək istəyir. Ey cəmaat! Şeytanı arvadından qorxudaraq uzaqlaşdırmağa gedir. Əbu İshaqın səbr və hövsələsinə qibt eləyirəm ki, yan. Şəxsən mənim səbrim çatmazdı. Əgər Muxtarın yerində olsaydım, indiyə qədər onun başını kəsib tikə-tikə doğramışdım. Mən də bunu başa düşə bilmirəm. Əbu İshaq bütün bu illər ərzində necə tab gətirib? Onun zəhəri çox öldürücüdür. Bilmirəm indiyə kimi sənə qismət olub ya yox. Amma mən bundan çox dadmışam. Əbu İshaqın fəziləti haqqında elə bunu demək yetər ki, uzun illərdir acı dil və bədxasiyyət bir qadına dözür. Bunu başa düşmək üçün ərəb olmaq lazımdır. Ərəblər nadir hallarda arvadın qarşısında təzim edib sakit dururlar. Özü də açıq-aşkar ərinin dediklərinə qarşı gedən arvad ola. Ümid eləyirdim ki, ahıl yaşına çatandan sonra sakit oturarsan. Amma ağsaçlar da sənə ahıl gətirmədi. 15 il gecəmi gündüzümə qataraq Muxtarın sınmış qürurunu bərpa eləməyə çalışdım. Hələ də Muxtarın qüruru özünə gəlməyib.
Mən üzgünəm. Daha sənə kömək eləməyə gücüm qalmayıb. Ürək adlı bir tikə ət vardı, o da qana dönüb getdi. Ciyərim Züleyxanın ciyəri kimi od tutub yanır. Artıq Muxtarın nə ürəyində, nə evində, nə də həyatında Nariyə üçün yer qalmayıb. Sən İranlı Kiyan kimilərə məndən daha çox hörmət eləyirsən. Bir gecə olmadı ki, ayaqlarımı uzadıb rahat yuxuya gedə bilim. Kiyan evimin qapısını döyəndə ürəyim ağzıma gəlirdi ki, görəsən yenə hansı pis xəbərlə evimi viran qoyacaq. Sənə yalnız Kiyan kimilər heyran ola bilər. Yolumdan kənara çəkil. Məni yarı yolda qoyub gedirsən? Muxtarın mənim üçün hazırladığı döyüş meydanından qaçmaq istəyirəm. Yoxsa düzələmirəm. Ümmü Sabit qaçır. Bir-birimizlə bağladığımız əhd peyman necə olsun? Axı bizi bir-birimizdən kəfən ayırmalıydı. Sən necə də bədbəxtsən, ey qadın. Lənət olsun uğursuz taleyimə. Lənət olsun. Hələ ki, Muxtarın nəfəsi gedib gəlir. Sən getsən Muxtara kim şikayət eləyəcək? Muxtarı tutduğu yola görə kim danlayacaq? Dərbədər olmuş, o dəqiqə gedib Muxtara xəbər verdin, hə? Muxtar mənim üçün nə eləyib ki, sən də onu tamamlayasan? Bu evi tərk eləməyə ixtiyarın yoxdur. Sən qarşıma alacaqsan, ha, körpə? Axı, niyə getmək istəyirsən? Sənə dəxli yoxdur. Dilinə dağ basım, yoxsa boğazına istiyot töküm. Sənin və atanın sərbəst hərəkət eləməyiniz üçün evi tərk eləmək istəyirəm. Oğlum. Bəli, atacan. Anana cavab qaytarma. Çıx bayra, biraz ananla söhbət eləyək. Bacını da özünlə apar. Baş üstə atacan. Biraz haqsız danışdı Nariyə. Əgər indiyə qədər ürəyimdə yerin yox idisə o zaman niyə səni qapının çölündə qoymamışam? Niyə səni boşamadım? Hər bir qadının sevimli olması onun özündən asılıdır. Muxtarın sənin yanında olmamasının günahı özündədir. Evi arı pətəyinə döndərmisən, Muxtar. Çox keçməz ki, Yezid evimi viran qoyar. Sən öldürüb məni və uşaqlarımı əsir apararlar. Səni and verirəm Allaha, daha bəsdir. Mən və uşaqlarım yaşamaq istəyirik. Səninləyik, ya Hüseyn sədaları küfəni lərziyə salır. Sən bunun əksini niyə düşünürsən, Nariyə? Niyə bizim Yezid və tərəfdarlarına qalib gələcəyimizi düşünmürsən? Allahdan ümidini üzmə. Uzun illərdir arzuladıqların gerçəkləşir. Sənə and verirəm Allaha, belə bir gündə bizi tərk eləmə. Aman sənin və arzularının əlindən. Əgər bu sözləri Sabitin dilindən eşitsəydim, mənə yer eləməzdi. Sən hələ də uşaq kimi xəyallar qurursan, Muxtar. Mən sizi Allahın kitabı və Peyğəmbərin sünnətinə dəvət eləyirəm. Çünki sünnət kənara qoyulmuş, onun yerini bidət tutmuşdur. Sizin iradə və düşüncələrinizdən mənə xəbər versin deyə, əmim oğlu və inandığım şəxsi sizin yanınıza göndərirəm. Əgər o sizin
aranızda olan aqillərinizin, ali cənablarınızın və hamınızın fikrini məktublarda yazıldığı kimi mənə yazarsa, sizin yanınıza gələr və sizin hamınızı nicat sahilinə hidayət eləyərəm. Mənə can verən Allaha and olsun. Rəhbər Qurana uyğun davranmalı, ədalətlə rəftar eləməli, daim haqqın tərəfində olmalı və öz nəfsini Allahın istəklərinə müt'i eləməlidir. Qoy Allahın salamı onun salih bəndələrinə olsun. Səninləyik, ya Hüseyn! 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 Səninləyik, ya Aman ayrılır əlindən, Yusuf'un yoluna göz dikməkdən, Yaqub Peyğəmbərin gözləri kör oldu. Yaqub Allahın Peyğəmbər olmasına baxmayaraq, icrana dözə bilmədi. Ey Yusuf'dan öncə göndərilən köydə, daha biz ayrılığa dözə bilmirik. Nə qədər görüb yetməmişik bir əlacılar. Ağamıza yaz ki tez gelsin, Müslüm. Yoksa biz ölerim, ölerim. Elə gərək mən çağırandan sonra gələsən. Gəlməyə tərəddüd eləyirdim, atacan. Çünki niyə çağırıldığımı bilirdim. Mən sənlə Muxtar arasında olan bu qarşı durmada iştirak eləmək istəmirəm. Qızım, sevimli ərin şəhəri bir-birinə qatıb, evini fitnə yuvasına çevirib, özü öz əlləri ilə özünü, ailəsini məhv eləmək istəyir. Sən ki, ağıllı qadınsan, əri ram eləməyi anandan yaxşı öyrənmisən. Axı, niyə bu bacarığından istifadə eləyib, öz ərini bu inatkar məxluqu ram eləməyə çalışmırsan, niyə? Eşq, o inatkarı cilovlaya biləcək yeganə vasitədir. Mən Muxtarı cilovlamaq üçün onun həyatına daxil olmamışam ki, zəif və təslimçi Muxtar mənim arzuladığım Muxtar deyil, atacan. Yəni, sən Muxtarın son addımları ilə razısan? Ərimin ağıllı və düşüncəli bir insan olduğuna şübhə eləmirəm. Boş yerə ortaya atılmadığına əminəm. Atılıb, qızım, atılıb. Peyğəmbərə and olsun, boş yerə ortaya atılıb. Selin yolu üstündə ev tikib, öz evində Müslümü qonaq saxlayır. Əgər bu xəbər Yezidə çatarsa və çatdığına da əminəm, həmin evi Muxtar və orada qalanlar üçün qəbr evinə döndərəcək. Sən burada nə inirsən, Ömrə? İkimiz də eyni səbəbdən buradayıq. Sənin arvadın Ömrə mənim qızımdır, Muxtar. Ərinə tabi olmaq ona vacib olduğu kimi, ata borcunu da ödəmək onun vəzifəsidir. Bəlkə sənin etirazın var. Etiraz? Yox, etirazım yoxdur. Sadəcə təəccübləndim. Axı, Ömrə gəlmək istəmirdi. Onu bura mən çağıtdırmışam. Səni çağıtdırdığım kimi. Bizim işimiz bitib, Ömrə. Qulaq vurması üçün çağırılmışıq. Muxtar, ağlını başına topla. Mən sizi bura Kufə hakimi olaraq deyil, pirani, ürəyi yanan bir ata kimi çağırmışam. Sözlərimə qulaq asın. Kufə cəmatını arxalanmaq, uçuq divarı arxalanmaq kimidir.
Kufə cəmaati həmin cəmaatdır ki, Əli onları kişilərə bənzər deyə çağırırdı. Bu cəmaat insana bənziyirlər, amma insan deyirlər. Dediklərinə inanmayın, vədlərinə aldanmayın, əhdi peymanlarına etibar eləməyin. Yezidin o qədər əskəri, qılıncı, qızılı, var dövləti var. Allah keçsin günahımdan. Özü də Firon kimi Allahlıq iddiasındadır. Hüseyn də bunu başa düşür. Əgər küfərlərə inansaydı, əmsi oğlu Müslümü göndərməzdi, birbaşa özü gələrdi. Mən nə küfərlərin vəfasına inanır, nə Yezid'dən qorxuram. Mənim üçün Hüseyn İbni Əlinin dedikləri yetər. Yezidə beyyət etmək haramdır. Yox, sən nəsihət dinləmək istəmirsən, Muxtar. Sən o tərəfdə, mənsə bu tərəfdə. Küfə minbərində səninlə olan qohumluğumu inkar etməyi və səni himayə etməkdən əl çəkdiyimi söyləməyə məni məcbur edirsən. Sənin bu son addımın Yezidin mənə qarşı bədbin olmasına səbəb olub. Sən özünü düşünürsənsə, mən də özümü düşünürəm. Sən evində Müslümü qonaq saxlamaqla açıq-aşkar məni özünlə döyüşə təhrik edirsən. Elə isə, əlinə qılınc al, mən də sənə sübut eləyim ki, siyasət nə atana tanıyır, nə də qızla kürəkən. Bu qədər dərinə gedəcəyini zənn eləməzdim. Ənsarlardan olan bir döyüşçünün Yezidi belə müdafiə eləməsinə təəccüb edirəm. Mütləq Yezid ona hədə qorxu gəlib. Məni atamın qorxaq olduğunu söyləməklə danlama. Son zamanlar çox körək və həssas olmuşam. Bundan sonra məni yanlış anlamayasan deyə daha danışmaram. Müslüm küfənin fitva verən şeyhlərinin birinin evində qalsa olmazdımı? Onlar hara yoxa çıxıblar ki, Müslüm sənin evində qalır? Əgər xanım əmr eləyirsə, elə bu saat gedib Müslümü evdən çıxararam. Sabah məhşər günündə isə özün İmam Əliyə cavab verərsən. Muxtar, sənin çətinliyin budur ki, qaynatan küfə hakimidir. Elə düşünürsən ki, bu taxtaca sahib olmaq üçün Ömər İbn Səd kimlər əllərini yanına salıb oturacaqlar? Onlar sənin küfə hakimi ilə olan əlaqələrini bayraq eləyəcəklər. Hansı yaxşıdır? Nüman getsin yerinə Ömər İbn Səd gəlsin, yoxsa Nüman qalıb şiyələrlə mehriban davransın? Ömrə, şiyənin küfədə rastlaşdığı çətinlik düşünən beyni olan işini bilən rəhbərin olmamasıdır. Bu insanlar o qədər sadəlövdülər ki, günlərini yalnız dua eləməklə keçirirlər. Müslüm məndən başqa hər kimin evinə getsəydi, başı bəlada olacaqdı. Ümmü Sabit necədir? Eşitdiyimə görə evi şiyələrin qərargahına dönüb. Ümmü Sabit də digər insanlar kimi ürək sahibidir. Muxtarın hansı Leylinin Məcnun olduğunu yaxşı bilir. Qapıya deyirsən ki, divar eşitsin. Ümrə divar deyil, xanım. Muxtarın həyat yoldaşıdır. Əli eşqi, Muxtar ilə Ümrənin həyatını bir-birinə bağlayıb. Özünlə müğayət ol, Muxtar. Kiminlə gəlmişsən Ümrə? Zərbi ilə. Zərbi? Harada dayanıb ki, mən onu görə bilmədim. Sənin evinə getmək üçün icazə istədi. Ümmü Sabit üçün darıxdığını bəhanə gətirdi. Şübhəsiz ki, Müslümlə görüşməyə gedib. Nariyənin evinə dəymək istəmirsən? Çox istəyirəm, Muxtar. Amma qorxuram, küfə hakiminə xəbər verərlər, məsələ biraz da qəlizləşər. Bugün danladısa, sabah da damğa basar. Səni danladı? Eşitmədin. Minbərə çıxıb qohumluq münasibətindən imtina eləyəcək. Bağışla Ümrə. Yaman yerdə axşamladıq.
susmağa məcburam. Tovuz qışı istəyən Hindistan ayrılığına dözməlidir. Mən mərhum Maviyənin özündən eşitdim ki, İraqlılar Hüseyni qiyama qalxmağa vadar edənə qədər ondan əl çəkməyəcəklər. Deyəsən, Maviyənin dedikləri özünü doğruldur. Bu düşüncəsiz və avam cəmaat, geridə qalmış təhrikçi insanlar Hüseynə o qədər məktublar yazdılar ki, nəhayət vaqe olmaması gərəkən işlər oldu. Müslüm İbn Əqli Kufəyə göndərmək, yəni üsyan etmək, qiyam bayrağı qaldırmaq, xəlifəyə caynaq və dişlərini göstərmək, yəni evləri viran qoyan mənasız bir döyüşə atılmaq deməkdir. Kufə böyük bir fəlakət qarşısındadır. Sənə şikayətlənirəm, ey Allahın Peyğəmbəri, imdad ya Mühəmməd! Ey Mühəmməd, ağlımıza gələn düşüncələrə görə sənə şikayətlənirik. Səni yaratdığı vahid ümməti parçalamaq istəyirlər. Qarxı, bu məsələ onun işi deyil. Külbaş elə bilir ki, gözyaşı qılıncdan daha kəsərli olacaq. Bunlar timsahın gözyaşlarıdır, həzrəm. Cürəti varsa, qızı ilə yeznəsinin üsyanından danışsın. Ürəyi ümmətin parçalanmasına görə deyil, özünün ən yaxın qohumlarına qılın çəkə bilmədiyinə görə yanır. Bir qövmü ikiyə bölüb, bir-birinin canına salan fitnədən qorxun. Mən, Numan İbn Bəşir, Kufə valisi, beyyəti sındıranlarla qohum deyiləm. Hətta beyyət sındıran mənim evladım olsa belə, fərq etməz qızım ola, yoxsa kürəkənim, oğlum ola, yoxsa qardaşım. Müslüm İbn Əqillə beyyət edənlər və ya beyyət etmək fikrində olanlara xəbərdarlıq edirəm ki, düyünü dişlərinizlə açmağa cəhd eləməyin. Mən əminəm ki, belə siyasətlə əli ardıcılları tezliklə arzularına çatacaqlar. Axmaq kəsəliklə irəli çəkir, ayaq ilə də geri tədir. Lənət olsun belə idarəçiliyə. Bu qədər özünə əl qatmaq nəyə gərəkdir, cənab Numan? Beyyəti sındıranlarla zor dili ilə danışın. Bir tək olan Allah'a and olsun ki, danışdıqlarınızın hamısı qorxudandır. Peyğəmbəri görə bilməyən sənin kimi birisi üçün mənim sözlərimi dərk etmək çox çətindir, həzrəmi. Mən ilahiyə itaət eləyənlər içərisində zəif olmağı, günahkarlar içərisində güclü olmaqdan üstün tuturam. Allah qəbul eləsin, ey əmir. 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 Bu da Numan üçün qazdığım qəbir. Ümid edirəm, yazdıqlarım onun devrilməsinə və mənim də rəyi əldə eləməyimə kifayət eləyəcək. Oxu görüm, nə yazmısan? Səd İbn Əbi Vəqqasın oğlundan Əmir Əl-Möminin Yəzid İbn Muaviyyə cənablarına. Səd İbn Əbi Vəqqasın oğlundan? Səd İbn Əbi Vəqqas elə də yaxşı adam olmayıb. Yox. Ömər, sənin öz adın yoxdur. Niyə öz adını yazmamısan? Bundan başqa, hansı Səd İbn Əbi Vəqqas? Muaviyyə ilə Əli arasında olan döyüşdə bir tərəf qalan həmin İranı fəth eləyəni deyirsən?
Ya Muaviyyənin həmişə çəkindiyi, hakimiyyətinə rəqib görərək zəhərlədiyi Əbu Vəqqası deyirsən, hə? Səndən soruşuram, Əmər. Əgər Yezid Səd ibn Vəqqasının adını görsə, məktubu oxumadan yandıracaq. Sən gərək belə yazaydın. Atasının nadanlıq və peşmanlığını çəkən, ürəyi xilafətə yanan və zərər çəkmiş bir əskərdən. Ya da bütün fəth və qələbələrini bir səhvi ilə məhv eləyən bir sərkərdənin oğlu tərəfindən. Düzdür. Arxasına qulaq as. Xəlifə atanın ölümünə insan necə inana bilər? Qarun onun yanında dilənçiyə, səxavətli Hatəm Taisə xəsisə bənzərdi. İskəndər simasına malik bu şəxs ərəblərin fəxri idi. İyidi kəlməsini yığışdır. Ah, Allahın dostu! Ah, Allahın xəlifəsi! Ah, vəh katibi! Ah, möminlərin əmiri! Ey məmləkətlərin padşahı, bizi qoyub hara getdin? Mən bu səhifədə hüzünlə qeyd etdiklərimi, atanın vəfatına görə parça-parça olmuş ürəyimin qanı ilə yazmışam. Kifayətdir, Ömər. Ardını oxumaq lazım deyil. Bu yazdıqlarının hamısı yaltaqlıq və bəhanədir. Sən bir kəlmə ilə Numan İbn Bəşir haqqında yazmaq istəyirsən. Amma Muaviyyəni elə tərifləyirsən ki, sanki indi xəlifə Yezid deyil, Muaviyyədir. Mən Yaşıl Sarayın yaltaqlarının dilini yaxşı bilirəm, cariyə. Yezidin şeir və ədəbiyyat əhli olduğunu da unutma. Əgər Muaviyyənin halvasını buraxıb Yezidin aşını əldə eləmək istəyirsənsə, onda yaz. Təyin elədiyiniz vali beyyət sındıranlara qarşı mülayim davrandığı üçün küfəyə sahib çıxın. Çünki onların rəhbərləri valinin elə öz qohumlarıdır. Kürəkəninin evi isə Əli ibn Əbu Talibin oğlu Hüseyn ilə beyyət eləyən şiyələrin mərkəzinə çevrilib. Vəssalam, bu da sənin məktubun. Əgər Yezidi tərifləməkdə və Numanı pisləməkdə həddini aşsan, o sənin rey mülkünə görə çalışdığını başa düşəcək. Ağlayırsan Ömrə, nə baş verib? Baş vermiş buradadır. Oxu, Yezidin məktubudur. Yezidin sizin siyasətinizi bəyənmədiyini güman eləyirdim. Amma bu tezlikdə addım atacağını gözləmirdim. İlahi, sənə yüz minlər dəfə şükürlər olsun ki, Yezid məni hakimiyyətdən uzaqlaşdırmaqla çiynimdən böyük bir yük götürdü. Bu yükün altında qalıb məhv olacaqdım. Yaxşı, sənin fikrincə, o, mənim yerimə Kufəyə kimi göndərə bilər? Ömərin keçmişi haqqında bildiklərimə görə deyə bilərəm ki, Yezid sizin yerinizə onu göndərəcək. Məncə, sizin haqqınızda bütün xəbərləri ona bir-bir çatdıran Ömərdir. Muxtar, mənə və özünə hörmətsizlik eləmə. Ömər İbn Səd məni əvəzləyə biləcək şəxsdir. Sizin düşüncə və siyasətinizə şübhəm yoxdur. Amma əyyaş Yezidə ağıllı
ve işini bilen değil. Yaltaq ve məddah hakim lazımdır. Ömer Səd isə yaltaqlıqda mahir bir şəxsdir. Muxtar, bugün sizi yalnız hakimiyyətdən uzaqlaşdırıldığıma görə çağırmamışam. Yezid mənim yerimə elə bir hiləgər və zalım şəxsi seçəcək ki, Kufəni Hüseyn ardıcılları üçün qan gölünə döndərsin. Artıq mən gah nala, gah da muxa vurmaq siyasəti yürütməkdən bezmişəm. Mənim sizə həmişə etməyin, eləməyin, açıq-aşkar etiraz bildirməyin deyə xəbərdarlıq etməyimin səbəbi də elə bu idi. Odur ki, artıq mən bu böyüklükdə hadisəni gizlədə bilməzdim. Kufə cəsus və çuğullarla doludur. Bu şeytan sifət cəmaat hadisələri xırdalıqlarına qədər Yezidə çatdırırdılar. Yezid də məndən sizlərin başını istəyirdi. Mürvətsiz İbn Ziyadın Bəsrədə etdiklərini məndən tələb eləyirdi. Hüseynin Bəsrədəki nümayəndəsi olan Süleymanın başını Yezidə göndərərək Kufə hakim oldu. İlahi, təkcə sən yenilməz qüvvət sahibisən. İbn Ziyadın Kufəyə ayağı dayan kimi, ilk olaraq Müslüm İbn Əqli aradan götürəcək. Sonra isə növbə Muxtar Səqəfi və digərlərinə çatacaq. Yezidin əmrinə görə o sizləri öldürməli, arvadlarınızı isə kəniz kimi satmalıdır. Ümrə. Sən təhlükəsiz bir yerə getməlisən, atanın gülü. Təhlükəsiz yerə? Məsələn, hara? Məsələn, Taifə. Axı, Muxtarın orada da evi var. Yaxşı təklifdir. İraqdan uzaqlaş, Ümrə. Anamın yanına get. Mən Muxtarla evlənəndən sonra əhd eləmişdim ki, bütün ömrüm boyu nə pis, nə də yaxşı günümdə Muxtarı tərk eləməyəcəm. Mənim üçün ən təhlükəsiz yer ərmin yanıdır. Muxtar harada? Mən də orada. Tərsliyi eləmə, qızım. Mənim sizə etdiyim nəsihətləri qulaq ardına vurmayın. O qədər inatkar oldunuz ki, sonda məni, özünüzü və Hüseyninizi təhlükəyə saldınız. İbn Ziyad sizin üçün nüman olmayacaq ki, sözünüzə heç bir əhəmiyyət verməyib, üstündən keçib getsin. Xam xəyaldır. Əfsus, əfsuslar olsun ki, Muxtar mənimlə əməkdaşlıq eləmək istəmədi. Sənin hakimiyyətdən uzaqlaşmağına bahis olduğum üçün məni bağışla. Amma qaynatam ilə bundan sonra üz-üzə dayanmayacağıma sevinirəm. Ənsarlı bir qocaman mücahidin Yezid kimi əxlaqsıza tabi olmasına heyfim gəlirdi. Eşidirsən də, Ömrə? Yəni, hələ də Muxtar öz qılıncını qınına qoymaq fikrində deyil. Odur ki, sən də ona mani olma, Taifə tərəf get. Muxtar isə tam arxayın, sağa-sola çaparaq toz torpaq qaldırsın. Atacan, Ləfəqada şərəfimin təhlükə altında olması Taifdə qürurumun sınmasından daha yaxşıdır. Ləfəqa mənim evimdir. Mən öz evimi tərk eləməyəcəm. Muxtarın xasiyyətləri sənə keçib. Bu inatkarlıq sonda səni böyük ziyana salacaq. Mən öz qürur və qeyrət dərsimi Muxtardan deyil, sizdən öyrənmişəm, ata. İndiyə qədər düşünürdüm ki, mənim qızım Ümrə Muxtarın bu inatkarlığından yəqin ki, artıq cana gəlib. Amma bu gecə anladım ki, Allah Taala taxtanı mismarla düz yerinə otuzdurub. Bu gecəni atanın yanında qalmağa etirazın yoxdur ki? Əvvəlki etirazım atama yox, Kufə hakiminə idi. Bugündən etibarən mən Yezidin valisinin yox, Ənsarlı Nüman İbn Bəşirin qızıyam. Canı dildən qalmağa razıyam. Allaha şükürlər eləməliyəm ki, keçmiş vəzifəmə görə məni artıq günahlandırmırsınız. Sənə gəldikdə isə, yadında saxla, İbn Ziyad min bir hilə ilə Xorasanı fətiləyən şəxsdir. Odur ki, sən və dostların
Bunu heç vaxt unutmamalısınız. Süb sənin evində gözyaşı tökərək, Hüseyin, sənə itaətim var deyən bir çox insan gecə ikən saraya gəlib, bir ovuç dirhəm və dinar qarşılığında Yezidlə beyyət edərək, sənə, dostlarına qəhqəhə çəkib gülürdülər. Əgər istəsən, onların adlarını da sənə bir-bir çəkərəm, bir-bir sayaram. Nümanın mənə verdiyi hesabat məni çox narahat elədi. Nə hesabat? Bizimlə beyyət edən bir çox şəxs saraya gedərək bir ovuc dirhəm və dinar qarşılığında öz beyyətlərini satıblar. Acığına gəlməsin, muxtar. Sənin hörmətli qaynatan əməvilərin adamıdır. Düzdür, Yezid onu hakimiyyətdən uzaqlaşdırdı, amma Muaviyyə də ona az yaxşılıqlar eləməyib. Əlbəttə. Mən demirəm ki, Müslümə beyyət edənlərin hamısı Peyğəmbər balası tək təmiz və pak insanlardır. Yox, 100-dəndən 10-u çürük çıxsa, bu məhsula elə də ziyan vurmaz. Neynəmək fikrindəsiniz? İbn Ziyad Kufiyə gələn kimi bizə qarşı döyüşməyə tələsməyəcək. Ona görə də İmam Kufiyə gəlib bizə döyüş əmri verməyənə dək biz çalışıb özümüzü qorumalıyıq. Müslüm İbn Əqil də yerini dəyişməlidir. Ən azından İbn Ziyadın qoşununun bir hissəsini Kufədən kənara çəkib aparın. Necə? Xəbər yayın ki, Müslüm Kufədə işini bitirdikdən sonra Kufə ətrafında yaşayan köçəri ərəb qəbilələrindən beyyət almaq üçün Kufədən kənara çıxıb gedibdir. Bu xəbərdən sonra ətraf ərazilərdə Müslümü axtarmağa başlayacaqlar. Gözəl fikirdir. Elə sən özün bu işlə məşğul ol. Bu yeni cabıq yeri tərliyən nacinsə, biz elə bir dərs verməliyik ki, Xorasanı fətələməyin şirinliyi onun üçün zəhərə çevrilsin. Muxtar, Əmin İbni Məhsulu yadımıza saldın. Əlindən gələn köməyi əsirgəmədiyinə görə Allah özü sənə kömək olsun. Təəssüf ki, şərtlər dəyişərək bizi sizə qulluq eləmək imkanından məhrum elədi. Əgər öz razılığınızla evimizi tərk eləmək istəməsəydiniz, and olsun Allaha sizin rahatlığınıza canımla zəmanət verərdim. Görüşənə dək, qardaş. Görüşənə dək. Məni Kufənin ətrafındakı hadisələrdən bir xəbər qoyma. Mən də burada baş verənlər haqda səni xəbərdar eləyəcəm.